Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. DTX düşmənlə məxfi əməkdaşlıq edən şəxsi həbs edib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Məlumatda deyilib ki, Azərbaycan Respublikasının milli təhlükəsizlik maraqlarına yönələn təhdidlərin xarici xüsusi xidmət orqanlarının kəşfiyyat pozuculuq fəaliyyətinin aşkar edilməsi və qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks əks kəşfiyyat tədbirləri davam etdirilir. Başlanmış cinayət işi üzrə Azərbaycan Respublikasının vətəndaşı 1981-ci il təvəllüdlü Məmmədov Emil Ramizoğlu dövlətə xəyanət etməkdə şübhəli bilinib. Aparılmış araşdırmalarla Emil Məmmədovun Azərbaycan Respublikasının suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə düşmən tərəfinə keçməklə xarici xüsusi xidmət orqanının nümayəndələrinin tapşırıqlarını yerinə yetirərkən onlara kömək etmək məqsədi ilə maddi maraq müqabilində 3-cü ölkə ərazisində Ermənistan xüsusi xidmət orqanının əməkdaşları ilə görüşüb məxfi əməkdaşlığa cəlb edilməsi Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi zərərinə istifadə oluna biləcək məlumatların toplanması barədə tapşırıqlar alması, verilmiş tapşırıqların icrası istiqamətində fəaliyyət göstərməsi, Ermənistan xüsusi xidmət orqanının nümayəndələri ilə əlaqələrinin gizliliyinə və konspirasiya tələblərinə dair təlimatlandırıldığı qaydalara riayət etməsinə əsaslı şübhələr müəyyən edilib. Emil Məmmədov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə məsuliyyətə cəlb olunaraq məhkəmənin qərarına əsasən həbs edilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Gənc Ağır Cinayətlər Məhkəməsi rüşvətə görə tutulan vəzifəli şəxslərə bəraət verib. Reportun verdiyi məlumata görə məhkəmədə rüşvət almaqda təqsirləndirilən Daşkəsən rayonunun Xoşbulaq bələdiyyəsinin sədri vəzifəsində işləmiş Rasim Allahverdiyev hazırda ləğv olmuş Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsinin Daşkəsən rayon şöbəsinin müdiri Şahbaz Mehdiyev və həmin şöbənin mütəxəssisi Vüqar Məmmədova hökm oxunub. Hakimin hökmünə əsasən Rasim Allahverdiyev 8 il müddətinə azadlıqdan məhrum edilib. Digər iki şəxs barəsində isə bəraət hökmü verilib. Mehdiyev məhkəmə zalından azadlığa buraxılıb. Vüqar Məmmədovun barəsində isə seçilmiş polisi nəzarət altına vermək qətimkan tədbiri ləğv olunub. Ukrayna prezidenti Vladimir Zelenski yeni qanun layihəsi imzalayıb. Qanuna əsasən Rusiya Federasiyasının təcavüzünə haqq qazandırmaq və onu vətəndaş müharibəsi kimi təqdim etmək, Rusiya Federasiyasının hərbiçilərini, muzluları və özünü Rusiya pərəst elan edən digər muzluların üzvlərini, xüsusən də onları könüllülər və nəzakətli insanlar adlandırmaq olmaz. Yeni qanuna əsasən Rusiya Federasiyasının təcavüzünə haqq qazandıran şəxslər, inkar edənlər və tərifləyənlər cinayət məsuliyyətinə cəlb olunacaq. Qanunla eyni zamanda 2014-cü ildə Rusiya Federasiyasının Ukraynaya qarşı silahlı təcavüzünü bəhanə gətirmək, legitim tanımaq, təqsib etmək də qadağan olunub. Eyni zamanda daxili münaqişə, vətəndaş müharibəsi, vətəndaş münaqişəsi ifadələri işlətmək də qadağan edilib. Bu fərman siyasi partiyalara və İctimai təşkilatlara da şamil edilib. ABŞ Senatı Rusiya Prezidenti Vladimir Putini müharibə canisi adlandıran qətnaməni yekdilliklə qəbul edib. Qətnaməni senator Lindsey Graham təqdim edib və həm respublikaçılar, həm də demokratlar qətnaməyə səs verib. Demokratlar fraksiyasının rəhbəri Chuck Schumer deyib ki, hamımız bu palatadakı demokratlar və respublikaçılar birlikdə bəyan edirik ki, Vladimir Putin Ukrayna xalqına qarşı törədilən vəhşiliklərə görə məsuliyyətdən yayına bilməyəcək. Qətnamədə Putinin rəhbərliyi altında Rusiya Silahlı Qüvvələrinin törətdikləri zorakılıq, hərbi cinayətlər, insanlıq əleyhinə cinayətlərin Senat tərəfindən kəskin qınandığı qeyd olunur.
Avropa Şurası Parlament Assambleyasının üzv ölkələri Rusiya Federasiyasının qurumdan xaric olması barədə qərar qəbul edib. Qərarın lehinə 216 ölkə səs verib, 3 ölkə isə bir tərəf qalıb. Xatırladaq ki, səs vermədən öncə Rusiya tərəfi müstəqil şəkildə qurumdan çıxmaq üçün ərizə təqdim etmişdi. Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidenti Peter Maurer Kiyevə gedib, bu barədə o özünün Twitter səhifəsində yazıb. Peter paylaşımında bildirib ki, Ukraynada insanlar kömək üçün fəryad edirlər, ehtiyacları böyük, şərtlər isə ağırdır. Biz onların çağırışlarına cavab vermək üçün səylərimizi əsirgəməyəcəyik. Maurer daha sonra vurğulayıb ki, müharibə əsirləri, saxlanılanlar, meydlərin qaytarılması ilə bağlı məsələlərdə biz işimizi genişləndirməyə ümid edirik. O bildirib ki, komitənin neytral və gərəksiz humanitar fəaliyyətinin genişləndirilməsi üçün icmalar və hakimiyyət orqanları ilə danışıqlar aparılacaq. Rusiya hərbiçiləri Ukraynada növbəti vəhşiliyi törədiblər, belə ki, onlar Ukraynanın Çerniqov şəhərində çörək növbəsində dayanan dinç sakinlərə atəş açıblar. Səhər saatlarında baş verən hadisə nəticəsində azı 10 nəfərin həlak olduğu deyilir. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Şimal qərb küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 2-4, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında isə sabah hava yağıntılı olacaq. Dağlıq və dağətəyi rayonlarda qar yağacaq, gündüz əksər rayonlarda tədricən kəsiləcək, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.